Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Ukrayna sərhədində nüvə silahının nümayişkaranə partlayışını təşkil etməyi planlaşdırır. Oxu24.com Axaraza istinadən xəbər verir ki, bu barədə Britaniyanın Times nəşri hərbi mənbələrə istinadən məlumat yayıb. Rusya Prezidenti Vladimir Putin mərkəzi rayonlardan Ukrayna sərhədinə xüsusi hərbi texnika qatarı göndərib. Hərbi ekspertlərin fikrincə, bu texnika Rusiyanın nüvə arsenalına nəzarət və istisnalarına cavabdeh olan Müdafiə Nazirliyinin 12-ci baş idarəsinə məxsusdur. Məlumata görə Moskva çox güman ki, nüvə silahını Qara dənizdə sınaqdan keçirəcək. Belə bir silahın sınağının döyüş meydanında keçirilməsi böyük riskdir. Çünki adicə səhv nəticəsində Rusiyanın sərhədyanı şəhərləri də ziyan çəkə bilər, mənbə bildirib. Eşolonun hərəkəti ilə bağlı oktyabrın 2-sində Rusiya Telegram kanalları məlumat yaymışdır.